Azərbaycanda futbol idman növünə, futbol oyununa maraq bir dərəcə artır. Və ümumən, belə deyək, mən dəfələr edəkşəm, yayın xatirinizdə olan ki, bizdə futbolu sevirlər. Azərbaycanda alakışlar var, Azərbaycanda futbolu maraq böyükdür. Sadəcə onları pişirmək olmaz və bizim əlimizə əgər futbolumuzu inkişaf elətdirmək üçün belə bir şans düşürsə, biz ondan maksimum istifadə etməliyik. Ki, azərkeşlərin futbolu sevgisini görürük və bundan sonra işimizə elə durmalıyıq ki, futbolu olan sevgi davam eləsin və o insanlar sadəcə gəlmək üçün daim olduğu cür onlar arasında belə hallar yaşansa. Və inanın ki, buna sevdirəm. Və həqiqətən bazar kişilərə bu episodlara görə mən ancaq onları alqışlayıram və sağ olsunlar hər gündə öz adımdan, komanda adımdan təşəkkür edirəm ki, bizə olan inanlarını, güvənlərini bu dərəcdə göstərirlər və narazılıqlar, mən narazılıqlar bilərdim, sadəcə ürəkdən gələn, istəkdən gələn bir şeydir. Mən bunu normal yanaşıram və inansınlar ki, mən də çox istərdim ki, onların hamısı sayılda olsun. Və mən dəfələr edilmişəm ki, bizim 30 bin adam kişimiz burada canlı baxırsa, digərləri də canlı olaraq küçələrdə, restoranlarda, maydanlarda baxırlar. Nasıl ki, onlar da canlı baxmaqsa düşünürəm, düşünürəm ki, onlar da canlı baxırlar. Və neçə-neçə də evdə öz otaqlarında oturur bizim oyunumuza baxan alakışlarımız var. Və inşallah inanıram ki, gələcəkdə futbolumuz, ümumiyyətcə, çempionatımız yaxşı bir səviyyə gəlmişəm. Mən ona çox istərdim ki, təkcə Avropa oyunlarına yox, ümumiyyətcə, öz oyunlarımıza, hansı öz daxili oyunlarımıza belə alakışlarımız olsun və hər komandan, hər klubun çox müsələrə peşə olsun. Və üzrünü saçsınlar, əgər bizim tərəfimizdən, klub tərəfindən ərası bir belə deyək, çalışmalıq olursa, amma inansınlar ki, klub hər şey edir ki, qazanışda qalası qalmasınlar, maçlar olsun ki, belə ki, mən bəzi məsul borçlarla bildirirəm ki, imkanım olsaydı, bütün borçlarla meydana bıraxardım. Yəni, bəzi elə məşələr, elə hazırlaşımlar ki, sanki 20 borçlu kimisini də meydana bıraxmaq istəyirəm, amma maçlar olsun ki, sadəcə 10-20 borçlu çıxarım. Yəni, yenə qalanan kişilər, yaxşı olsun ki, 30 bin adam keçirdik. Yüksəkdə 30 bin artıq deyə bilməzlər, gələ bilməzlər stadiyadan. Ona görə mən üzülürəm, amma hər günə təşəkkür edirəm və inşallah inanıram ki, futbolumuzun gələcəkdə inkişafı üçün, futbolumuzun sevilməsi üçün belə onlar böyük bir təkan olacaq və alaq işlərində inşallah çalışıb yaxşı bir oyun göstərdilər.